Keçirilən əməliyyat axtarış tədbiri nəticəsində narkotik tərkibli bitkinin qanunsuz dövriyyəsində şübhəli bilinən rayon sakini Asif Cəfərov istintaqa təqdim olunub. Həmin şəxsin yaşadığı ünvana baxış keçirən zaman həyətindəki istixanadan 59 ədəd yetişdirdiyi çətənə bitkisi aşkar olunaraq maddi sübut kimi götürülüb. Yaşadığım yerin həyətiyanın sahəsində parnikdə pomidor bitkilərinin arasında çətənə kolu əkmişdim. Polis əməkdaşları gəlib tutdular. Əməlimdən peşman. Sabirabad rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində Sabirabad rayonu Ulacalı kənd sakini Cəfərov Asif Cəlaloğlunun yaşadığı evin həyətiyanı sahəsinə baxış keçirilən zaman həyətiyanı sahədə yerləşən istixanada qanunsuz olaraq əkib becərdiyi 59 ədəd narkotik tərkibli çətənə bitkiləri aşkar edərək götürülmüşdür. Aydın Yavərzadə, Elgiz Abdurrahmanov, Dünya TV.